Salam aleyküm, benim adım İbrahim'dir, Alar kəndindənəm. Şikayetiniz neyle bağlı? Şikayetim sosialla, bu 3 gündür məni əsir eləyə bilər. Bu DSMF'ye geldim, DSMF'ye müdürüdür, kimdir, Nahid müəllim. Məni göndərdi bu torpaq idarəsinə, orada məndən pul istədilər, rüşvət istədilər. 378 manat 2 dənə kağıza istədilər, mənim elə imkanım yoxdur, mən çıxış eləmişəm ki, mənim balalarıma sosial verilsin, bu da mənim balalarım. Mənə, Allah saxlasın. Allah köməyin olsun. Mənim bizim çəklişimizdən sonra biz bir dəfə gəldik Alar kəndində çəkliş elədik sizin probleminizə. Çəklişdən sonra nəticə nə oldu? Nəticə mənə 50 manat. Yox, mənə 50 manat pul verilib. Gör pasportları düzəltdirməyə. Məndən də 800 manat pul istəyirlər. Pasportları düzəltdirməyə 700-800 manat. Mənim də elə imkanım yoxdur. Mənim imkanım olsaydı mən balalarımı dolandırardım. Mənim imkanım yoxdur, valla məktəb vaxtı çətinlik çəkiyəm. Bu daha bunları bu istidə gətirmişəm, problem var gətirmişəm də. Problem var gətirmişəm. Və siz dediniz çəklişdən sonra sizdən ərizə. Bəli, ərizə götürdülər məndən, dedilər sənin işə baxacaq yox, baxılmadı. Nə ərizəsi idi? Mən səhv eləmişəm, ora getmişəm, belə eləmişəm. Yəni belə bir ərizə aldı? Bəli. Harda aldılar? Bizim kənd İcra nümayəndəliyi. Bəli. İndi xalq hazırda bu problem, yəni o çəklişdən də sonra yəni problem mövcuddur ya həll eləməyə çalışıblar? Yo, həll eləmədilər. Həll eləmədilər. Yo, kağızı mənə qol çəkdirdilər, həll eləmədilər. Baba, bu kağız da bu da 50 manat bu daha. O kağız özü də burdadır. Dünənləri 50 manatı çəkmişəm. Mən də dedim bəlkə kağız pul için yəni bir 200-300 manat puldur sənədlərimə görə. O da 50 manat pul oldu. Mənim heç nə. Mən bir dənə balalarımın sosialını istəyəm. Balalarıma sosial düzəlsin. Mən bunlardan heç nə istəmiyəm. Rayon icra hakimiyyətinə müraciət eləmişdiniz? Bəli, eləmişdim. Məni buraxmadılar içəri. Məni içəri qəbul eləmədilər. Çəklişdən də sonra belə? Ondan sonra yox. Ondan sonra gəlmək istədim. Mənə bir iki nəfər dedi, getmə, səni qəbul eləməyəcəklər. Yəni mən də istəyəm, mən bura dövlətimdən xahiş eləyəm, mənim balalarıma sosial verilsin. Mən heç nə istəmiyəm, heç nə. Bir dənə balalarımın sosialım. Bu istidə gətirmişəm, onları mən 50 dərəcə istinin altında, onlar oturub kondisionerin altında, mənim balalarım günün altında bir şey. Xahiş eləyəm sizdən, cənab prezidentimiz. Bu rayon bu iş yerlərinə nəzarət eləsin. Burada rüşvətxorluq gedir. Mənim bu işimə baxılmıyor burada. Sizdən xahiş eləyəm. Prezidentimizin canı səlamat eləsin. Allah onun ömrünü uzun eləsin. Allah onun mehriban canı səlamat eləsin. Bu iddialarla bağlı qarşı tərəfində mövqeyi işıqlandırmağa hazır ol. Sağ olun, sağlıqla qalın.